Bugün çox maraqlı gün oldu. Doğrudan hisslər məni sadəcə doldurur. Birinci, ikinci, üçüncü yerləri tutan şəxslər, iştirakçılar necə sevinirdi. Müsabiqə çox maraqlı keçdi. Ümumiyyətlə bütün xoş abu-hava var idi. Özü əsr IT abu-havası var idi burada. Bugün birinci olmağımızdan daha çox bugün bu zalın Junior Competition'ın daha gənc fərdlərlə, uşaqlarla dolu olması mənə fərəhləndirdi ki, Azərbaycanda İKT sahəsinə bu səviyyədə diqqət, uşaqlar tərəfindən bu səviyyədə olan maraq. İlk öncə bu mənim üçün çox böyük bir dünya görüşüm artırdı, bu mənim ait sahədə səviyyəmi artırdı. Mən bununla çox fərəhlənirəm və qürurlanıram ki, ən azından burada iştirak elədim. Golden Bike yarışması Azərbaycanda keçirdiyi üçün bir fəxr edirəm və qürur duyuram ki, belə bir yarışma ölkəmizdə keçirir və gənclərimizin ideyalarının ideallaşmasına yardım kömək edirlər.